Seçki saxtakarlığı davam edir. Belə ki, 125 saylı Zəngilan Qubadlı seçki dairəsinin 58 saylı məntəqəsində seçki bültenləri məntəqə sədrinin otağından gətirilir. Buna etiraz edən müşahidəçilərə isə sədr qarışıqlıq olur. 1000 dənə bülteni bura niyə yığım cavabını verir. Qız, mən də axsaqqalım deyirəm. Bəx deyirəm, bir cürlü şeydir də burada olsun da bu kim seçəcək. Biz bilməliyik. Nazim müəllim, Nazim müəllim, olacaq Nazim müəllim. Bültenlər sayılıb tezdəndən qoyulmalıydı ora. Bültenlər sayılıb da, keçəsdən. Amma stolun üstündə deyil. O deyilən bültenlərdə orada heç kim nə saxtakarlıq edib, nə də əlavə. Bilirik, amma stolun üstündə olmalıydı da sayılıb. Hamısı içəridə. Siz içəridən gətirirsiniz. Mən içəridə bir seyfdədir. Xeyr, seyfdə olmamalıdır. Hardan gətirmişim? O bülleten 5, 6 eləmək olur. Olmur, ev o. Qeyri mümkün. Bülleteni də burada qoyuram 100-100. Qurtarır, gətirir. Qurtarır, gətirir. Həmən bura 1000 dənə bülleten var, nə yığın ki onun bir xeyri var ona. Qarışır aləmdir. Gör, mən xeyrim nədir? Mən xeyrimə demək ki olur. Həlifin zabana götürür 100-100. Bu qutarmək. Hə, Rəşim zabana bir şey yazıb, bunu yazıb duracaq. Mənə deyiblər də bunu. Olmaz, olmaz. Aha. Sən deyirsən gücün ora. Orda şeylər yox, kim burada nəsə görürsən. Axt yazıram da. Eləyirsiniz. Yazırsınız bayaqdan axtı. Axt yazmırsınız, nə yazırsınız? İndi mən yazaram, indi yazaram. Yazın. Kimlə yazı başlayır, kimin şahidisə yazsın. 34 saylı məntəqədə isə seçki saxtakarlığına yol vermək üçün qrup şəklində insanlar gətirilir. Gəl. Adınıza baxın siz. Salam müəllim. Gördüyünüz kimi 30-30 buraxırlar içəridə. Yoxla da aparatınla. Ha, 1097 adam var burada. 1300 nədir? 1300'ümüz adam. Bura, bura, ay xanım, ay xanım, bura. Salam mənim, bir dənə zəhmət. O başla, o başla, o başla. Eyni seçki dairəsinin 38 saylı məntəqəsində müşahidəçilər seçki bültenlərinin stolun üstünə qoyulmasını tələb etsələr də sədr buna etiraz edərək bültenləri vermirəm deyir. Mən haqqı da boş verdim qanunla. Yəni burada olmalıdır, burada olsun da qaydı getirdim. Bəli. Həm gecəyə qədər burada olmalıdır. Qoydular, apardılar. Gəlin zat deyək, görürsünüz apardılar. Burada olmalıdır. Aha, biz müşahidəçiyik. Bir heç nə yoxsa qoy da. Yox, mən nə edirəm ki, bir şey?
Bülten mühendis. Bildiğime size değin yoktu siz nasıl ediyorsunuz. Kurs boyunca öyle de burada ne var ki? Bülten orada olmalı. Evet evet. Tezlerinden gelmişsiniz. Akşama göre. Koyun değil, koymazsınız. Ha. Gece koymuyorum. Hadi görersiniz. Hani yok, yok biz daha aydın görmek istedik. Daha aydın. Öyle aydın. Burada ne var? Ben geldim. Ben dedi şeyi kime ses verirsen. Yok neyimize lazım. Kime istiyorsunuz? Siz verip gelebilirsiniz. Yardım atmak lazım oraya. Akra kadar da otur. Müşahede eyle.